Rusiya meyvə-tərəvəz ixracçıları qarşısında yeni tələblər qoyub. Pestisidlərin və aqrokimyəvi maddələrin təhlükəli istifadəsi sahəsində dövlət nəzarətinin gücləndirilməsi ilə bağlı federal qanunun beynəlxalq əməkdaşlığa dair bölməsində müvafiq dəyişiklik olunub. Yeni qanunvericilikdə bitkiçilik məhsullarının, pestisidlərin və aqrokimyəvi maddələrin təhlükəli istifadəsi, o cümlədən Rusiya ixrac olunan pestisid və aqrokimyəvi maddələrin qüvvədə olan qeydiyyat şəhadətnaməsinin mövcud tələblərə uyğunluğunun müəyyən edilməsi məqsədilə onların laborator müayinələrindən aparılması üçün sınaq materiallarına və nümunələrin götürülməsi nəzərə tutulur. Bizim Rusiya tərəfi ilə işgüzar və isti qaydada görüşlərimiz keçirilib, müvafiq artıq saziş imzalanma mərhələsindədir və bunun tətbiqi bizdə bu sahəyə məsuliyyəti daha da artırmağa tələb edir. Düzdür, indiyə qədər də ixrac olunan məhsullarda, eyni zamanda ixal olunan məhsullarda da bu təhlükəsizlik göstəricilərinə görə Qida Təhlükəsizliyi Agentliyi tərəfindən müvafiq qiymətləndirmələr aparılır. Lakin bundan sonra Rusiya tərəfi daha intensiv şəkildə bu qiymətləndirmələr aparılacaq. Bizim sahibkarlar, xüsusən Rusiya Federasiyasına məhsul ixrac edən sahibkarlarımız bu məsələyə xüsusi diqqətlə yanaşmalıdırlar. Rusiya Federasiyasında qeydiyyatda olmayan və Rusiya tərəfindən qadağan olunmuş preparatların istifadəsinə yol verməməlidirlər. Eyni zamanlarda onların tətbiqi zamanı mütləq qaydada tətbiq və gözləmə müddətlərinə riayət etməlidirlər. Çünki gözləmə müddətinin pozulması istər-istəməz həmin məhsulda həmin preparatların qalıq miqdarının normadan artıq olmasına səbəb ola bilər ki, bu da ixrac zamanı bizim ixracımızda problemlər yarada bilər. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Departament Müdürü Cəmal Quliyev qeyd etdi ki, tətbiq olunan yeniliyə əsasən qurum tərəfindən meyvə-tərəvəz məhsullarının ixalına nəzarət daha da gücləndirilib. Agentlik daha da intensiv şəkildə monitorinqlərin həyata keçirəcək qiymətləndirmə aparılır. Eyni zamanda bizdə yüksək toksiki ekoloji təhlükəli preparatların tətbiqi birbaşa agentliyin mütəxəssislərinin nəzarəti altında həyata keçirilir və məlumat üçün bildirim ki, o siyahı dövrü olaraq yenilənir. Bu yaxınlarda da agentliyin mütəxəssisləri tərəfindən hazırlanmış siyahı Nazirlər Kabinet tərəfindən təsdiq olunub, bizim fermerlərin ixtiyarına verilmişdir. Agentlik tərəfindən müvafiq nəzarət, eyni zamanda metodiki köməklik və maarifləndirmə işləri həyata keçiriləcək. Amma sahibkarlarımız da bilməlidirlər ki, artıq məhsul istehsalı artdıqca bazarlar üzərində rəqabət baş verir və biz maksimum dərəcədə çalışmalıyıq ki, bizim məhsullar rəqabət qabiliyyətli olsun. Qeyd edək ki, Rusiya Federasiyasına meyvə tərəvəz ixracı sahəsində fəaliyyət göstərən sahibkarlıq subyektlərinin aktada qeydiyyatdan keçməklə zəruri məlumatları təqdim etmələri tələb olunur.